Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala abdillahi ve resulih ve safiyihi ve habibih ve hafizi sirrih ve mübelliği risalatih seyyidina ve nebiyyina ve mevlana Ebil Gasim el-Mustafa Muhammed. بقيت الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Ramazan ayının 23. gecəsidir və bütün gecələrin içində Qədir gecəsinə ən çox ehtimal olunan gecə bu gecədir. 19, 21, 23. gecə Əhya gecəsidir. Bu üç gecədən ən çox Qədir gecəsinə ehtimal olunan gecə bu gecədir. Keçən əhya gecələrində mən dedim, bu gecə bizim təqdiratımız müəyyən olunur. Və bu da istər istəməz insanda nigarançılıq yaradır, narahatçılıq yaradır ki, görəsən, mənə necə aqibət təyin olunacaq? Bu gecə nigaran olmaq yaxşı haldır insan üçün. Bu gecə insan gərək nigaran olsun. Öz aqibətindən narahat olsun. Ən əsas da mənəvi məsələlərə görə adam gərək narahat olsun. Bu gecə müəyyən olunacaq ki, bəzi bəndələr günahlardan amanda qalacaq il ərzində. Allah bəzi insanları çox istəyir. Təqdir eləyir, deyir ki, bu bəndəmi günahdan özüm qoruyacam. Onu böyük günahlarla imtihana çəkməyəcəm. Günah qabağına çıxanda özüm yardım eləyib, onu günahdan saxlayacam. Allah sığortalayır bəzi insanları. Bu gecə müəyyən eləyir ki, bu bəndəmin günah eləməsinə imkan verməyəcəm. Ən çox nigarançılıq dini barədə olsun gərək insanın. Çünki din elə bir şeydir ki, pak qəlbdə qərar tutur. Din hər zaman insanı tərk eləyib gedə bilər. Bugün din mənim ürəyimdə varsa, iman varsa, bu o demək deyil, bu həmişəlidir. Onu Allah bilir, bu iman mənim ürəyimdə qalacaq, yoxsa məni tərk eləyəcək. Çox insanlar olub ki, imanla yaşayıb, sonra imandan dönüblər. Odur ki, bu gecə insan nigaran olsun, xüsusən axirə zaman, indiki zaman ki, biz yaşayırıq, hədislərdə var, ən pis zamanda o insanlar yaşayır ki, Allahın höccəti yoxdur, yəni qeybdədir, imam zaman qeybdədir, onların imamla əlaqəsi yoxdur, onlar çətin zamanda yaşayacaqlar və belə bir zamanda buyurublar ki, ağır imtihanlar olacaq, ancaq möhkəm adamlar imanda qalacaq, ancaq möhkəm insanlar sabit qədəm olacaqlar. Əleyhissalama Peyğəmbər müjdə verdi. Şəbaniyə xütbəsindən sonra buyurdu ki, sən Ramazan ayında öldürüləcəksən, şəhadətə çatacaqsan. Bilirsiniz, birinci sual nə idi? Əleyhissalam Peyğəmbərdən nə soruşdu? Ərz elədi, ya Rəsulallah, əfi səlamətin min dini, dinim əlimdə qalacaq ya yox? Əsas məsələ budur, mən öləcəm, ölməyəcəm. Bu mühümdür. Mühüm budur ki, iman ürəyimdə qalacaq ya yox, bu ağanın əlinin narahatçılığıdır. Əleyhissalamın. İnsan nə qədər təvazökar ola, sadə ola, bu düşüncədə ola. Ki, görəsən, mən imanla ölə biləcəm ya yox? Peyğəmbər buyurdu, bəli,
iman senin eti ve kanına karışır. Sen imanın özüsen, imanın müzessemesisen, iman yani sen, imanın hakikati sensen. Ondan sonra soruştu Peygamber, Ali, kılınç başına değecek, kanun üzüve akacak, buna necə səbr eləyəcəksən? Əli aleyhisselam buyurdu, leysa haza min mevatinil səbr, haza min mevatinil buşra və şükür. Ərz elədi, ya Resulallah, bu səbr məqamıdır, bu şükür məqamıdır. Arzuya çatanda adam sevinər. Mən şəhid olanda soruşmayın necə səbir eləyəcəm. Soruşun necə şükür eləyəcəm. Bu neymətin şükürünü necə yerinə yetirəcəm. Mənim üçün şəhid olmaq bir pis hadisədir ki, mən səbir eləyim ona. Mən arzuma çatacağım. Odur ki, soruşun ki, bu neymətin şükürünü necə yerinə yetirəcəm. Lə əlfə zərbətin bis seyf əhəbbu iləyyə min meytətin alə firaş. Deyir ki, min dənə qılınc zərbəsi əliyə dəysin, özü deyir, mənə dəysin, xəstəlikdən ölməkdən daha şirindir mənim üçün. Kaş min qılıncla doğranım, amma xəstəlikdən ölməyim. Kaş şəhid ölümü ilə dünyadan köçüm. Bu gecə hamı nigarandı. Amma görəsən elə bir şey varmı ki, insanın bütün dinini sığorta eləsin. O olsa hər şey olsun. Bütün dini sığorta eləsin, axıra qədər insanı dində möhkəm saxlasın. Elə bir şey var. Quran bunun cavabını verir. Mən neçə dəqiqə vaxt uzalacam, bu barədə istəyirəm danışam. Quran cavabını verir. Elə bir şey var ki, o olsa din qalacaq əlində. O olmasa din əldən gedəcək. O nədir? O Peyğəmbərə buyurur. Buyurur, Qul la əsəlukum əleyhi əcrən. İllal məvəddətə fil qurba. Peyğəmbər, ümmətə dinən. Dinən ki, dəvətimin əvəzində, təbliğimin əvəzində, bu qədər zəhmət çəkdim sizi hidayət eləmək üçün əvəzində bir şey istəyirəm. Mənim əhli beytimi sevəsiz. Çox maraqlı ayədir bu. Buyurur ki, sizi dinə dəvət eləmədim. Zəhmət çəkdim, dinə çağırdım. Dinin məqsədi sizin saadətə çatmağınızdır. İstəyirsiniz bu məqsədə çatasınız, bir şey lazımdır. O da mənim əhli beytimi sevin. Mənim ailəmi, məsum imamları, xanım Fatimə-i Zəhranı sevin. Bu məhəbbət sığortalayacaq, imanınızı sığortalayacaq. Dinin içindən Allah bir hökmü çıxardır. Onu tapşırır, demir ki, sizdən namaz istəyirəm təbliğimin əvəzində. Demir, oruc istəyirəm. Elə bir şey çıxardır ki, hamısı onun içində olsun. Bütün dini sığortalasın. O nədir? O əhl-i beytin məhəbbəti. Əhl-i beyti sevmək səbəb olar ki, din adamın əlində qalar. Din əldən getməz. Ən surətli yol adamı Allaha çatdıran yollar içində. Ən surətli yol məhəbbət yoludur, eşq yoludur. Məhəbbət insanı tez çatdırır məqsədə. Bir alim misal çəkirdi, xırda dəmir qırıntılarını toz torpağın içinə atasan, bir-bir onu əllə təmizləsən, demək olar ki, mümkün olmaz onları tapıb çıxardasan. Ağılla islah eləmək özünü buna bənzəyir ki, insan bir-bir o pislikləri ruhundan təmizləyir. Amma bir dənə maqnit gətirəsən, o dəmirlərin hamısını bir dəfəyə çəkəcək. Məhəbbət belə bir şeydir. Məhəbbət gəlir, bir anın içində təmizləyə bilir insanı. Məhəbbətin bu gücü var. İkinci, heç nədə belə bir güc yoxdur. Məhəbbət insanı dəyişir. Eşq insanı dəyişir. Eşqin bu xasiyyəti var. Eşq insanı sevdiyinə bənzədir. Xasiyyəti dəyişir. Dəmir adamı yandırmır. Amma dəmiri odda tutursan, odla təmasda olandan sonra dəmir oddan yandırma xüsusiyyətini alır. Ələ toxundurursan, o da yandırır. Qıpqırmızı olur, onun xasiyyətini götürür. Odla təmasda olduğuna görə. İnsan da bir nəfərə bağlanırsa, onun xasiyyətini əldə eləyir. Məhəbbətin gücü budur.
Kime bağlanasan o kəslərə ki Allah buyurub innemə yuridullah li yuzhibe ankumur ricsə əhləl bəyt və yutəhhirəkum təthira. Allah iradə eləyib, Quran ayəsidir, Əhzab surəsinin 33-cü ayəsi buyurur, Allah iradə eləyib siz əhli beytdən hər cür çirkinliyi uzaqlaşdırsın və sizi pak eləsin. Allah bizə pak insanlar təqdim eləyib. Təəccüblüdür, bəzi insanlar bu pak insanları qoyub başqalarının dalıca gedirlər. Buyurur ki pak insanlar var, get qoşul paçlara, paçlarla temasta ol, ürəyi paçlara tapşır, onlar səni paç eləsinlər. Onlar kimi olacaqsan, onların xasiyyəti sənə də keçəcək, onlar necədir sən də onlara bənzəyəcəksən. Paç olmağın yolu paçların məhəbbətidir, paçları sevməkdir. Paçların məhəbbəti insanı qoruyur, qoymur insan günaha getsin. Vilayətü Ali ibn Əbi Talib hisni, fəmən dəxələ hisni, əminə min əzabi. Allahın sözüdür bu söz. Buyurur, Ali ibn Əbi Talibin vilayəti mənim qalamdır, möhkəm qaladır. Kim bu qalaya daxil olsa, əzabımdan amandadır. Yəni, bu qalaya girən adam günahdan uzaqlaşır. Bu qalaya pənah aparan insana şeytan hücum eləyə bilmir. Şeytan acizdir bunun qabağında. Bu qala insanı şeytanın həmlələrindən qoruyur, şeytanın təhlükəsindən qoruyur. Hər adam bir fikirlə günahı tərk edir. Qədir gecəsidir, mən sizə zəmanət verirəm bu minbərdən ki, Allah bu gecə ən çox qədir gecəsinə ehtimal olunan gecədir. İnşallah mən əminəm, çünki o cür hədislər ki, gəlib bu barədə, heç bir şey haqda deyilməyib, buradan çıxanda Allah hamını bağışlayacaq inşallah. Allah hamının günahını bağışlayacaq, bir qayğı ilə gedək buradan. Ki dayı bu paç olmuş ruhumuzu təzdən xarab eləməyək. Qoruyaq özümüzü. O təmizləyir, biz çirkləndiririk. O təmizləyir, biz çirkləndiririk. Allah rəhimlidir ki, yenə hər il icazə verir, deyir, yenə gəl. Yenə xarab eləyirik, yenə gəl, yenə gəl. Bilmirəm, amma səbri nə vaxta qədərdir. Buradan çıxandan sonra qərar verək ki, day təmizlənəcək, day günaha tərəf getməyəcəm. Bu əhdi insan özü ilə Allah arasında bağlaya. Və hərə bir fikirlə günahdan çəkinir. Hərə bir şeydən istifadə edir, günahdan uzaqlaşır. Biri cəhənnəmdən qorxur. Biri cənnət eşqi ilə günah eləmir. Hərə bir cür, amma ən gözəl yol budur ki, insan əhl-i beytin eşqinə görə günaha tərk eləyə. Yəni necə? Yəni mən günah eləsəm, Peyğəmbəri görməkdən məhrum olacam. Mən günah eləsəm, Əlini görməkdən məhrum olacam. Günahdan ona görə qorxuram ki, günah məni sevdiklərimdən ayırır. Bizi bir şey istədiyimizdən ayırsa, bir nəfər gəlsə, balamızı bizim əlimizdən alsa, bir nəfər gəlsə, sevdiyimiz adamı bizim əlimizdən alsa, ona nifrət eləyərik. Bir nəfər bizim atamızın qatilidirsə, ona nifrət eləyərik. Bir nəfər sevdiyimiz insandan bizi ayırırsa, ona nifrət eləyərik. Günah ona görə nifrətə layiqdir ki, bizi sevdiyimizdən ayırır, yəni bizi Əlidən ayırır, bizi Peyğəmbərdən ayırır. Bundan gözəl səbəb olmaz insan günaha tərk eləsin. Ələl-əsəlamın Kumeyl duasının zirvəsinə bax. Haradadır o zirvə? Duanın ən uca zirvəsi. O zirvə budur. Deyir, fələ in səyyərtəni lil uqubati məa əqdaik və cəmətə beyni və beynə əhli bəlaik. Deyir, birdən məni düşmənlərinlə bir yerə apararsan. O adamlarla ki, onlar sənin düşmənindir. Birdən qiyamətdə cəhənnəmə apararsan məni, cəhənnəm ona görə pisdir ki, orada düşmənlərinləm. Və fərrəq təbə sözüm budur. Ələl-əsəlamın ağlamağı, yangısı budur. Deyir, və fərrəq tə beyni və beynə əhibbaikə və əvliyaik. Birdən məni qiyamətdə dostlarından, övliyalardan ayırarsan, birdən qiyamətdə məni Peyğəmbərdən ayırarsan, onda mən neyim?
Bundan böyük nə dərd olar? Cəhənnəmdən pisdir bu dərd. Ki insan Peyğəmbərdən ayrıla. Cəhənnəm ona görə pisdir ki insanı Peyğəmbərdən ayırır. Ondan sonra deyir, Fəhəbni, səbərtu, Fəhəbni ya ilahi və seyyidi və mavlay və rəbbi, səbərtu alə əzabik, fə keyfə əsbiru alə firakik. Deyir, cəhənnəmə tutaq ki dözdüm, bəs səndən və sənin dostlarından ayrılığa necə dözüm? Necə desinlər ki, Hüseyn cənnətdədir, sən cəhənnəmdə? Axı mən bir ömür Hüseynin aşığı olmuşam, bu cəhənnəmdən mənə betərdi ki, İmam Hüseyn bir yerdə ola mən başqa yerdə. Günah insanı sevdiklərindən ayırır. Günah ona görə pisdir ki, məni Əlidən ayırır, Hüseynindən ayırır. İmam Səccad dua oxuyur, gəlir bu yerə çatır ki, İlahi qiyamətdə görəsən Peyğəmbəri görə biləcəm, bu sözü deyəndə özünü saxlaya bilmir. Elə yana-yana ağlayır. O qədər aşıq idi Peyğəmbərə. İnsan aşıq olsa, Əhl-i Beyti doğrudan sevsə günah eləməz. Biz çox işlədirik ki, aşıqdır, aşıqdır, İmam Hüseyn aşıqdır. Səhərəcən sinə vurur, amma sübh namazı qəzaya gedir. Bu aşıqdır, bu sinə vurmağa aşıqdır, İmam Hüseynə yox. İmam Hüseynə aşıq olan əməlində sədaqətini göstərər. İnsan aşıq olsa günah eləməz. İnsan nə yaxşıdır, mən sizə yol təklif eləyim. Sevdiyinin eşqinə görə günah eləməyə. Bu, ən yaxşı yoldur. Deyək ki, mən günah eləsəm, Əlidən uzaq düşəcəm. Əllamə Muhammed Təqi Cəfəri, rəhmətullah əleyh, böyük alim idi. Təbrizli idi, Azərbaycanlı idi. O, Bakıya da səfərə gəlib bir dəfə mən onu görmüşəm, o... Elmlər Akademiyasında alimlərlə görüşü var idi. Mən orada getdim, işte bizim yaşımız çox az idi onda. Onda gördük ki, o necə böyük bir elm dəryası idi. Ona alimlər suallar verirdi. Sual qutarmamış cavabını deyirdi fəlsəfi mövzularda. Nizami şunas idi, böyük alim idi, arif idi. Nəhcül Bəlağıya şərh yazıb, o kitab məndə var. Ən qiymətli şərhlərdən biridir Nəhcül Bəlağıya, Həzrət Əlinin Nəhcül Bəlağəsinə. Ona deyirlər, sənin necə oldu bu məqama çatdın, bu mənəvi məqama əldə elədin? Deyir, cavan vaxtımda haram baxışdan, haram şeydən gözümü yumdum, dedim, bu göz ki istəyir Əlini görə, ona baxa-baxa olmayacaq. Ya Əlini görəcək, ya bunu, ikisindən birini. Əlinin eşqinə gözümü yumdum. Gözümü yumdum, sonra mənim halım dəyişdi, heç qoymadılar ora qalsın. Dünyada ikən gözümün üzərindən pərdəni çəkdilər, mən ağanı gördüm. Görəndən sonra, ondan sonra da mən dəyişdim. Bunu o adamlar danışmasa bəlkə inanmamaq olar. Bunu Cəfəri danışır ki, adam inanır. İnsan əlinin eşqinə görə gözünü günahdan yuma, haramdan yuma. Əlinin məhəbbətini daddırsalar, dünyanın hamısını versələr, razıdır insan o məhəbbətdən bir zərrə versin. Dünyanın hamısına dəyişməz, vallah dəyişməz. Bir nəfər gəldi İmam Baqir əleyhissalama dedi ki, sizi dünyadan çox istəyirəm, bütün dünyanın içindəkilərdən çox istəyirəm, sizi imamın xoşuna gəlmədi bu söz. Dedi ki, bizim məhəbbətimizi aşağı bir şeylə müqayisə elədin. Dünya nədir ki, onu bizlə müqayisə edirsən? Bizim məhəbbətimiz cənnətdən yüksəkdir. Günah ona görə pisdir ki, insanı İmam Hüseynindən ayırır. İmam Hüseyn əleyhissalamın dəstəsinə qoşulmayan adamlara İmam Baxtı nə dedi? Dedi, siz o qədər haram yemisiniz ki, haqq söz sizə təsir qoymur. Deməli, sizi məndən günah ayırıb. Günahın pisliyinə bundan artıq nə dəlil istəyirsiniz məndən? Günah insanı İmam Hüseynindən ayırır, qarşı cəbhəyə aparır. İmam Hüseynin qatili kimdir? İmam Hüseynin qatili günahdır. Günah İmam Hüseyni şəhadətə çatdırdı. Günahkarların günahı səbəb oldu, İmam Hüseyn şəhid oldu.
İmam Hüseyin'i günah öldürdü. Bəs hər gün günah eləyəndə neçə dəfə İmam Hüseyin'i öldürürük? Neçə dəfə qılınc qaldırıb İmam Hüseyin'e tərəf gedirik? Hər günah eləyəndə düşün ki, bu mənim Hüseyin'ə qarşı müharibəmdir. Çünki İmam Hüseyin'i günah öldürdü. İmam günah səbəbindən şəhid oldu. Günah ona görə pisdir ki, İmam Zaman ağanı narahat eləyir. Deyir, hər dəfə biz günah eləyəndə ox kimi sancılır ağanın ürəyinə. Bu sözlərə iman gətirmək lazımdır. Birini çox istəsək razı olaruq, bir an narahat olmasına razı olmaruq. İmam Zaman ağanı özümüz narahat eləyirik neçə dəfə. Mən istəyirəm elə məclisin bu yerində ağanı dəvət eləyəm bu məclisə. İmam Zaman ağa gecəni əhya saxlayır. Bilmirəm hansı məclisdə başına Quran qoyub dua eləyir. Bu gecənin ən şərafətli adamı İmam Zaman ağadır. Bu gecə mələklər İmam Zamanı ziyarət eləyirlər. Onun görüşünə gəlirlər. İmam Zaman ağanı dəvət eləyək. Gəlsin bizim məclisimizə də nəzər eləsin, bizi ziyarət eləsin burada. Üzr istəyək deyək, ağa biz səni çox narahat eləmişik. Biz nə qədər sənin gözü ağlatmışıq, mən bilmirəm. Biz nə qədər sənin ürəyə və yara vurmuşuq, mən bilmirəm. Amma gəlmişik üzr istəyək, neyək, başqa çarəmiz yoxdur. Sizin qapıdan başqa yenə qapı tanımırıq. Gəlmişik sizlə barışmağa. Sizi narahat eləmişik, sizi gözünüzü yaşlı qoymuşuq, sizin ürəyinizə əziyyət vermişik, indi gəlmişik üzr istəyək. Bircə dəfə bizi dua eləsə bu gecə, bircə dəfə bizə nəzər eləsə bu gecə, mən elə bilirəm ki, ölənəcən bizim bəsimizdir. Məhəbbətin əlaməti, sevginin əlaməti günahdan uzaq olmaqdır. İmam Sadiq müfəzzələ deyir, müfəzzəl, bilirsən bizim dostlarımız kimdir? İstəyirsən tanıyasan, bax, bax bizim dostlarımız kimdir? O adamlar ki, Allahdan daha çox çəkinir və günahdan uzaqdır, onlardır bizim dostlarımız. Allahın yanında olan savaba ümid eləyənlərdir bizim dostlarımız. İmam Baqir əleyhissalam buyurur ki, 100 min nəfərlik başqa məzhəbdən adamlar yaşayan şəhərdə yaşayıb. Onların hamısından təqvada üstün olmayan bizdəndir. 100 minli şəhərdə hamıdan öndə olmayan bizdəndir. Dillə demək kifayətdir. İmamlar özü deyib, bir adam desə ki, mən əhl-i beyti sevirəm kifayətdir. İmam Baqir əleyhissalam buyurur ki, Əlinin məhəbbəti bir qəlbə daxil olsa, ayağı büdürəməz, günaha tərəf getməz. Böyük neymət verib Allah bizə. Böyük neymət verib. Hədis var, Allah Əlinin üzünün nurundan 70 min mələk yaradıb, onun üçün və onun dostları üçün qiyamətə qədər istiğfar edirlər, onların bağışlanmasını istəyirlər. Hədisdə var, kim ömür boyu hər gecəni səhərəcən namaz qılsa, gündüzləri oruç tutsa, varını, yoxunu Allah yolunda sədəqə versə, hər il həccə getsə, həccdə məzlumcasına öldürülsə, Əlinin vilayətini qəbul eləməsə, hədis buyurur, cənnətin qoxusunu hiss eləməyəcək, cənnətin ətrini hiss eləməyəcək. Bu neyməti insan günahla hədər eləməyə. Günah gəldisə bu gedəcək, zülmətlə nur bir yerdə qalmır. Ürəkdə nur olsa, zülmət gəlib onu sıxışdıracaq. Nur gəlsə, zülməti çıxardacaq qəlbdən. Bir nəfər gəldi, dedi ki, İmam Cəfər Sadıq əleyhissalama, niyə bizə şeytan daha çox hücum eləyir, sizi sevənlərə? O adamlar ki, sizi sevir, onlara daha çox hücum eləyir, nəinki başqalarına. Başqaları görsə, namazı öz yerində, münəzzəm, dəqiq, ibadət eləyirlər. Heç onlara həmlə eləmir. İmam Sadiq sual verdi ona. Dedi, görmüsən ki, oğru boş evə hücum eləsin? Oğru gəlir o evə ki, orada qiymətli bir şey yaparsın. Sizin qəlblərinizdə qiymətli bir şey var. Əlinin məhəbbəti var, şeytan tamahlanır, gəlir onu oğurlasın, alsın sizin əlinizdən. Boş evə gəlməz. Bir nəfərin evinə oğru gəlmir.
Bu da yatmışdı. Gözün açdı, gördü ki, oğrudur dayanıb evin ortasında. Dedi, burada nə işim var? Gördü ki, da iş işdən keçib. Dedi, heç oğruyam, gəlmişəm, oğruyam. Baxdı, dedi, ay rəhmətliyin oğlu, gündüzün günorta çağı mən bu evdə axtarıram, bir şey tapa bilmirəm. Qaranlıqda gəlmirsən, nə aparacaqsan? Qəlb də belədir, ürək də belədir. Ürəkdə əgər bir şey yoxdursa, şeytan o ürəyə həmlə eləməz. O qəlbə həmlə eləyər ki, orada qiymətli bir şey var, əlinin vilayəti var. Bu məhəbbət üçün nə lazımdır? Mən çox vaxt uzu istəyirəm, almayam. Bu məhəbbət üçün nə lazımdır? Məhəbbət üçün mərifət lazımdır. Gərək əvvəl tanıyasan ki, sevəsən. Birini tanımamış sevmək olmaz. Niyə Peyğəmbərə o qədər aşıq idi ələl-əssalam? Çünki Peyğəmbərin kimliyini bilirdi. Onu da bildinsə vurulursan ona. O nuru tanıdınsa aşıq olursan ona. O qədər adamlar Peyğəmbəri görürdü, amma tanımırdı. Onlar ona Abdullahın oğlu kimi baxırdı. Amma Peyğəmbərin məqamını ələl-əssalam tanımışdı, ona aşıq idi. Peyğəmbər xanım Zəhranı çox istəyirdi. Nəyə görə? Qızı idi, bəli, qızı idi. Amma qızın məsələsi də ördü. Peyğəmbərin hörmətinə baxın xanım Zəhraya. İnsan təəccüb eləyir. Mən bunu çox demişəm sizə. Deyir, elə olmadı ki, Zəhra bir otağa daxil ola, Peyğəmbər ayağına durmaya. Elə olmadı. Bircə dəfə də görünmədi. Haçan xanım Zəhra 3 dəfə də otağa girsəydi, Peyğəmbər onun hörmətinə ayağa durardı. Çünki tanıyırdı Zəhra kimdir. Özü dedi ki, Fatimə Qədir gecəsi kimidir. Qədir gecəsini necə tanımaq olmur? Allah buyurur, və ma ədra kəmə leylətül qədir. Sən nə bilirsən, nədir qədir gecəsi? Qızın Fatimə qədir gecəsi kimidir? Onun məqamı belədir. Niyə İmam Hüseyin ağa Həzrəti Əbəlfəssün deyirdi, bir nəfsi ənd, canım sənə qurban olsun. Ona görə ki, qardaşı idi, məsum hər adama deməz, canım sənə qurban olsun. Çünki Əbəlfəs ağanın məqamını tanıyırdı İmam Hüseyin. Onun məqamına hörmət edirdi. Mərifət var idi. Onlar bir-birinin pərdə arxası kim olduğunu tanıyırdılar, bilirdilər. Bu məhəbbəti ürəyimizdə artıraq. Niyə görə deyirlər zikru əliyin ibadə? Əlini yad eləmə ibadətdir. Çünki ondan danışırsan məhəbbət artır. Gedin bir evinizdə hamvuzun bir kitab olsun ələl-əssalam barədə. Ələl-əssalamdan kitab oxuyun, tanıyın, öyrənin, bu məhəbbəti artırır. Deyir, Peyğəmbər buyurur ki, bir adam bir kağızın üstünə əli yazsa, hər dəfə insanlar o kağıza baxanda buna savab yazılar. O adına baxmağın da qəlbə təsiri var. Uşaqlarımız evdə, divarlarda Peyğəmbərin əlinin, əhl-i beytin adını görsünlər. Onun da ürəyə təsiri var. Məhəbbət ən təsirli yoldur, ən surətli yoldur. Dulabi arif adamıydı, yol getmiş adamıydı, özün məqsədə çatmış adamıydı. Bu yaxın zamanlarda yaşayıb, yaşlı bir kişiydi, din elmi də oxumamışdı. Onun hətta diskləri də var, yəni onun səsi yazılıb, onun möcüzələri indi də var. Müasir adam olub, bu dövrdə yaşayıb. Onun çox uca məqamı vardı, o nəyə ki çata bilərdi, çatmışdı. Onun sözüdür bu, yolu getmiş adamın sözüdür. Dedi ki, çox yollar var Allaha tərəf getməyə. Mən baxdım bu yolların hamısına, Hüseynə məhəbbətdən daha sürətli yol tapmadım. Ən sürətli yol İmam Hüseynə məhəbbətdir. Əllamə Təbətəbai o məqamda olan alim, deyir, dünyada kimsə bir məqama çatıbsa mümkündür İmam Hüseynə təvəssül eləmədən getsin. Hüseynsiz təkamül yoxdur. Eşit söz ki, bir adam məqama çatıb, bilin İmam Hüseynlə əlaqəsi olub. Bu mərhələdən keçmədən insan o məqamlara çata bilməz. Ayətullah Behcət özü deyirdi ki, Hüseynə göz yaşı tökmək gecə namazından üstündür. Bunu o adam deyirdi ki, ölənəcən bir gecə gecə namazında tərk eləməmişdi. Bir gecə. O deyirdi ki, Hüseynə göz yaşı tökmək gecə namazından üstündür. Mən yaxında oxuyurdum o gün Əllamə Əmini. Əllamə Əmini də böyük alimlərimizdəndir. Əl-Qədir adlı kitabın müəllifidir. Əllamə deyirlər ona. O da elə millətçi Azərbaycanlıdır. Bizim eyni millətdəndir. Əllamə Əmini. Elmi məqamı çox yüksəkdir. Mənəvi məqamı yüksəkdir. Onun oğlu da din elmi oxumamışdı. Elmlər doktorudur. Deyir, mən
Atama çox məhəbbətim vardı filan. Atam rəhmətə getdi deyir. 4 gün sonra mən onu yuxuda gördüm. Atamdan soruşdum, gördüm böyük məqam veriblər. Mənim atama. Deyir, dedim, yəqin o kitablar ki yazmışsınız Əl-Qədir, o tədris eləmişsiniz, elm öyrənmişsiniz, elm öyrətmişsiniz buna görə. Sizə nə nicat verdi? Hansı əməl öz? O deyir, mənə baxdı yuxuda, dedi ki, İmam Hüseynin ziyarəti. Mən deyir, dedim ki, birdən yol bağlıdır, axı biz gedə bilmirik ziyarətə. Dedi, əzadarlıq məclisi təşkil eləyin, Hüseyni ziyarət eləmiş kimisiniz. Uzaqdan ziyarət eləyin. Ondan sonra dedi, oğlum, sənə tapşırıram Aşura ziyarətini. Aşura ziyarətini tərk eləmə. Mən burada gəldim, bu ziyarətin bərəkətini gördüm. Allah mənə nə verdisə, Hüseynin ziyarətinin nəticəsindədir. Tez çatdırır məqsədə. Kərbəlada şəhidləri görürsünüz, 100 illik yolu bir gecədə getdilər. Çünki Hüseynin məhəbbət ürəklərinə girmişdi. Məhəbbət əllərindən tutdu, 100 mənzil qabağa apardı onları. Bir nəfər qasid idi, düşmən qoşunundan məktub gətirmişdi. Gəldi, Əbəlfəz ağa dayanıb qapıda, xeymənin qapısında, Əliyəkbər ağa dayanıb, ona dedilər ki, silahı təhvil ver, İmam Hüseynin görüşünə gedirsən. Dedi, yox, mən vermirəm silah. Dedilər, onda icazə yoxdur. Qaytardılar. İkincisi gəldi. Gəldi, xeymə qabağında yenə saxladılar, silahı ver, ağanın yanına gedirsən, düşməndən məktub gətirib. Qılıncı ədəblə çıxartdı, verdi, daxil oldu içəri. İmam oturub xeymədə, girdi içəri, diyandı hörmətlə, dedi, əssalamu aleyküm, ya Əbu Abdillah. Ağa gözün qaldırdı, baxdı, dedi, aleyküm, əssalam. Bunun gözü İmam Hüseynin gözünə sataşanda, bu diyandı, ixtiyarsız oturdu yerə. İmam baxdı ona dedi ki, nə sözün var? Eşitmişəm, peyam gətirmişsən, söz gətirmişsən. Dedi, yox, mənim nə sözüm olacaq, mən deyilə sizdənəm. Mən onların adamı deyirəm ki, sizə söz gətirəm. Onların adamı idi, xeymədən içəri girənə qədər, amma ürəyində nəysə var idi və bir baxış səbəb oldu ki, getdi Kərbəla şəhidlərindən oldu. İmam Hüseynin bir baxışı, görün, eşq insanı neyiniyir, hansı dərəcələrə çatdırır, hansı məqamlara çatdırır. Mübarizə ilə getsəydin, 100 ilə gedərdin, amma bir baxışla insan islah olur. Baxın, o şəhidlər necə əməllər elədilər Kərbəlada. Biri zirəhin çıxardıb atmışdı, dedilər ki, sən dəli olmasan zirəhsiz döyüşə gəlirsən, dedi, bəli, mən dəliyəm. Hüseynin eşqi məni dəli eləyib. Əgər siz ağıllısınız, ağıl sizi Hüseynə qarşı müharibə eləməyə vadar eləyibsə, mən bu ağla nifrət eləyirəm. Biri gəlirdi, rəzəz oxuyurdu, deyirdi, əmiri Hüseyn, ni'məl əmir. Sururu fuadil bəşirin nəzir. Deyirdi, mənim ağam Hüseyndir. Özlərindən heç nə yox idi. Özlərini İmam Hüseynlə təqdim eləyirdilər. İmam Hüseyn vasitəsi ilə tanımışdılar. Bu məhəbbət yoludur. Allahdan bu gecə istəyək, İmam Zaman ağadan istəyək, bircə dəfə nəzər eləsin. Onların baxışı bir dəqiqəyə dəyişir adamı. Bir anın içində dəyişir adamı. Bir dəfə baxsa, əvvəldən axıra islah eləyərlər bizi. Bizim hamımızı ölüm gözləyir. Yaddan çıxartmayaq ki, qarşıda ölüm adlı bir mənzildən keçməliyik. Hamımızı ölüm gözləyir, amma ölüm Quranın buyurduğuna görə iki cür ölümdür. İki cür ölüm var insan üçün. İkisindən də ayə oxuyub sözümü yavaş-yavaş tamamlayıram. Buyurur, bu ölümün biri. Bu ölümün biri. Buyurur, və ləv təra iziz zalimun fi qəmərati l-məvd. Deyir, kəş görəsən zalimların canını alan vaxtı. Peyğəmbərə deyir. Baxasan, onların canı necə alınır. Və l-məlaikətu basitu əydihim, əxricu ənfusəkum. Mələklər əllərini uzadıb, deyirlər, çıxardın canlarınızı. Əl-yəvm tüczəvnə əzabəl-huni bimə kuntum təqulunə aləllahi qeyrəl-haqq və kuntum ən ayatihi yəstəkbirun. Bugün görəcəksiniz, başınıza nələr gələcək. Sizi alçaldıcı bir əzab gözləyir. Nəyə görə? Çünki Allah barədə nalayiq sözlər danışdınız. Allahın ayələrinə
hörmət eləmədiniz, təkəbbürlə qarşıladınız. İndi alçaldıcı əzaba hazır olun. Bu ölümün bir növü, can alınan kimi cəhənnəm müjdəsi, cəhənnəm xəbəri. Bu bir növ ölüm, bir növ ölümdə belə. Əlləzinə yetəvəfəhumul mələikətü təyyibin yəqulunə salamun aleykum udxulul cənnətə bimə kuntum təəməlun. Bir dəstəni də belə qarşılayarlar. Buyurur ki, o kəslər ki, mələklər canlarını alanda pak olan halda ruhlarını pak verərlər Allaha, təmiz qaytararlar. Ruhlarını təmiz Allaha təqdim eləyərlər, mələklər də baxar, deyərlər ki, yəqulunə salamun aleykum. Birinci söz bu olar, mələklər deyər salamun aleykum. Xoş gəlmisən, daxil ol cənnətə elədiyin əməllərə görə. Gözəl əməllərin indi qarşılığını gör. İstəyirsən ikinci ölüm bizə qismət olsun. Əgər Əhl-i Beytin məhəbbəti səbəb olar ki, insan imanla dünyadan köçər, imanla ölər. İmam Sadiq əleyhissalama dedilər, möminin ölümdən xoşu gəlməz. Buyurdu, xeyr, and olsun Allaha ki, ölüm mələyi onun canını almağa gələndə mömin əvvəl narahat olar, qorxar. Ölüm mələyi deyər, ey Allahın dostu, heç narahat olma. Peyğəmbəri haqq olaraq göndərən Allaha and olsun ki, sənə anadan da mehriban davranacaq, atadan da mehriban. Bu qorxudan gözünü yumar, ona deyərlər, az gözlərini bax gör kim gəlib sənin görüşünə. Az gözlərini hələ bax gör kimlər dayanıb başının üstündə. Deyir, o gözün açar görər, neçə nəfər insan dayanır, onu qarşılamağa gəlir. Ölüm mələyi dayanar, ədəblə təqdim eləyər. Bu ki görürsən, hamısından parlaqdır onun nuru, o Allahın peyğəmbəridir. Onun yanında diyanan Əmir Əl-Möminindir. Onun yanında diyanan xanım Fatimə-i Zəhradır. Onun yanında bir-bir İmam Həsəndir, İmam Hüseyndir, bir-bir təqdim eləyər. Deyər, bu əziz adamlar səni qarşılamağa gəlir. Ey Peyğəmbər və Əhl-i Beytinin vilayəti ilə aram olmuş nəfs, dön Rəbbüvə tərəf. Bir halda ki, Allah səndən razıdır, sən Allahdan. Bu ayə ilə onu qarşılayarlar. Fədxuli fi ibadi. Daxil ol cənnət bəndələrimin sırasına. Daxil ol mənim dostlarımın sırasına. Allah belə hörmətlə qarşılayır. Ən üstün insanı ayağına göndərir. Deyir, get mömin gəlir, ya Rəsulallah, get özün qarşıla. Bu, onları sevən insanların aqibətidir. Deyir, ondan sonra İmam Sadiq buyurur, and olsun Allaha ki, onun üçün həyatda ən sevimli şey ölüm olar. Ölümdən sevimli bir şey olmaz. Onda ancaq həyacan qalar ki, ilahi görəsən Peyğəmbərin yanına gedirəm, ağrı acıdan azad, həyacanla ki, mən Peyğəmbərə qovuşuram, Əliyə qovuşuram, İmam Hüseynə qovuşuram. Mən yəmut yərəni, əl-əl-əs-salam buyurur, kim ölsə məni görəcək. Ey Haris, əl-əl-əs-salam buyurdu, sənə müjdə verirəm, ölüm anında, siratda, hovuzun yanında və müqasimədə məni görəcəksən. Soruşdu, ya Əmir Əl-Möminin, müqasimə haradır? Buyurdu, müqasimə o yerdir ki, cənnət, cəhənnəm odu bölünür. Yəni, mən cəhənnəm oduna əmr eləyəcəm. Deyəcəm, bu mənim dostumdur, bundan uzaqlaş, bu mənim düşmənimdir, bunu qəbul elə. Qəbrin qaranlıq gecəsində. Əlimiz hər yandan üzülən vaxt, inşallah birdən deyəcəklər ki, bunun sahibi gəldi, ağası gəldi başının üstünə. Əl-əl-əs-salam gəlib deyanacaq, mələklərə deyəcək ki, nə soruşacaqdınız, Rəbbin kimdir, mənə verin sualı, mən cavab verəcəm. Qəbrin sorğu sual eləyən mələklərinin cürəti olmaz Əliyə desin, mən Rəbbük. Əli mələklərin ustadıdır. Mələklər zikri Əlidən öyrənib. Peyğəmbər buyurur ki, heç kəs yaranmamışdı, sənlə mənə Allah yaratmışdı. Mələklərə zikir deməyi biz öyrətdik. Bir adam ki, onlara zikir öyrədən, mələklər ona deməz, mən Rəbbük. O gələcək onu sevənlərin başının üstünə. Və qiyamətdə İmam Rıza buyurur, İmam Rıza əleyhissalam buyurur, qiyamətdə Allah özünə haqq bilir.
ki bizim dostlarımız qəbirdən qalxanda üzlərindən nur saçacaq. Məhşərdə hamı tanıyacaq ki bu Əhl-i Beytin dostudur. Allah qiyamətdə bizim vilayətimizi qəbul edənləri peyğəmbərlər, siddiqlər və şəhidlərlə məşhur eləyəcək. Xanım Zəhra gəldi dedi ya Resulallah atası peyğəmbərə. Qiyamətdə sizinlə harda görüşə bilərik? Buyurdu qızım cənnətdə şəfaət eləyən yerdə. Dedi birdən orada görməsəm harda görüşərik? Buyurdu Kovsər hovuzunda ümməti hovuzun suyundan sirab eləyən vaxt. Soruşdu ya Resulallah orada görməsəm harda görəcəm? Buyurdu Siratın kənarında dua eləyəcəm ki ümmətimi salamat keçir Siratdan. Dedi ya Resulallah birdən orada da görməsəm harda? Buyurdu ki onda cəhənnəmin yanında. Orada ümmətin günahkarlarına şəfaət eləyəcəm. Ümmətin günahkarlarına peyğəmbər şəxsən şəfaət eləyəcək. Dedi ilahi, bir duam ki qəbul olacaq, Allah zəmanət verib bütün peyğəmbərlərə ki, bir duavızı hökmən qəbul eləyəcəm. Peyğəmbər buyurur ki, bütün peyğəmbərlər o bir duanı dünyada eləyib getdilər. Mən dedim, ilahi, onlar saxlayım qiyamətə. Allah dedi, mənim rəsulum niyə? Buyurdu ki, ərz elədi ki, qiyamətdə istəyirəm ümmətimin günahkarlarını dua eləyəm. O bir duanı ora saxlayam. Allah da dedi, olsun. Mən qiyamətdə o bir duanı qəbul olunacaq duanı orada eləyəcəm. Və xanım Fatimə Zəhranın istəyirəm şəfaətindən sizlərə deyəm bu gecə axırıncı qədir gecəsidir. İstəyirəm bütün məsumları bu məclisə dəvət eləyək. Onun da yolu budur ki xanım Fatimə Zəhranın adını çəkək. Xanım Fatimə Zəhranın adını eşidəndə gələrlər. İmam Zaman ağana and verirəm anası Fatimə Zəhranın ehtiramına. Ağa nəzər eləsin bu məclisə, gəlsin bizi ziyarət eləsin, bizim ondan başqa heç kəsimiz yoxdur. Bizim ondan başqa heç kəsimiz yoxdur. Dərdimizi deyəcək adamımız yoxdur. Hədis buyurur ki, Fatimə məhşərə daxil olacaq 70 min mələyin əhatəsində. Nida gələcək. Ay məhşər əhli, gözünüzü aşağı salın, peyğəmbər qızı Fatimə gəlir. Nurdan taz xanım Fatimə Zəhranın başında daxil olacaq məhşərə. İmam Hüseyn ağanın qanını köynəyi əlində. Gələcək birinci istəyi bu olacaq. İlahi Hüseynim hardadır? Hüseynimi görmək istəyirəm. Hədis buyurur ki, nida gələcək Fatimə, bax məhşərin qəlbinə. Baxacaq Kərbəladan bir səhnə göstərəcəklər. Görəcək oğlu Hüseyn uzanıb başı bədənindən ayrılır. Dillər Fatimə elə ağlayacaq, bütün peyğəmbərlər, mələklər səsinə səs verəcək. Zəhra əzadarlıq məclisi quracaq oğlu Hüseynə Allahın qiyamətində. Ondan sonra nida gələcək, Zəhracan daxil ol cənnətə. Xanım Fatimə Zəhra vüqarla cəmaatın arasından keçib gedəcək cənnətə tərəf. Peyğəmbər buyurdu ki, Əhl-i Beytimdən cənnətə ilk daxil olacaq şəxs sənsən. Fatimə gedəcək cənnətə tərəf cənnətin qapısı ağzında dayanacaq. Görəcəklər ki, xanım Zəhra arxaya baxır. Elə bil ki, kimisə gözləyir. Elə bil ki, getmək istəmir. Allahdan nida gələcək, niyə daxil olmursan? Deyəcək, ilahi, istəyirəm məhşər əhli mənim məqamımı tanısın sonra. Sonra daxil olum cənnətə. Allah buyuracaq ki, qayıt və səni və sənin övladları, sevənləri özünlə apar. Mən o səhnəni gözümün önündə canlandırıram, bunu danışa-danışa. Ki görəsən biz hansı dəstədən olacaq orada. İmam Baqir əleyhissalam buyurur ki, and olsun Allaha necə göyərçin buğdanın yaxşısını pisindən ayırar, Zəhra cəmatın içindən onu sevənlər ayırıb aparacaq. İndi özü gedir, arxasıca onu sevənlər gəlir. Bəlkə də bizlər gedər inşallah.
Ondan sonra deyirlər, indi Əhl-i Beyti sevən adamlar cənnətə daxil olmur, arxaya baxır. Allah deyəcək, nə istəyirsiniz? İlahi istəyirik, bizim də məqamımızı məhşər əhli tanısın. Qayıdın arxaya, kim xanım Fatimə-i Zəhraya, Peyğəmbərə, Əhl-i Beytə görə sizə yaxşılıq eləyib, onlara şəfaət eləyin. Qayıdacaqlar, onların əlindən tutub aparacaqlar. Yerdə qalanlara da nicat yolu yoxdur. Onlar deyəcəklər ki, kaş Allah bizə fürsət versin, dünyaya qayıdaq, biz də Əhl-i Beyti sevənlərdən olaq. Allah bizə belə bir neymət verib və bu gecə Allahı and verirəm Peyğəmbərin və Əhl-i Beytin ehtiramına. Allah bizi bu gecənin bağışlananlarından qərar versin inşallah. Allah dünyada Əhl-i Beytin ziyarətindən, qiyamətdə şəfaətlərindən bizi binəsib eləməsin inşallah. Quranları açın, saxlayın gözünüzün qarşısında. Amma üzü qibləyə mümkünsə, əgər imkan varsa, üzü qibləyə əyləşin. İmkan yoxdursa, ev yoxdur. Estağfirullah Rabbi və ətubu iləyim. Estağfirullah وأتوب إليه أستغفر الله ربي وأتوب إليه اللهم صل على محمد وآل محمد اللهم إني أسألك بكتابك المنزل وما فيه وفيه اسمك الأكبر وأسماؤك الحسنى وما يخاف ويرجى أن تجعلني من عتقائك من النار هر kimin ne hazeti var, ne derdi var, hazetlerinizi nezerden geçirdin. Kur'anları başınıza koyun. اللهم بحق هذا القرآن وبحق من سلته به وبحق كل مؤمن مدحته فيه وبحقك عليهم فلا أحد أعرف بحقك منك بك يا الله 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 إلهي بمحمدين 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 بمحمد صلى الله عليه وآله وسلم إلهي بعلي بعلي
بعليين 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 بعلي عليه السلام إلهي بفاطمة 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 سلام الله عليها إلهي بالحسن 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 عليه السلام الله seni and veririm seyyid-i şühedanın mezlumiyetine. Bu gece seni İmam Hüseyin ağaya and veririm. Her anttan geçsen de o ağanın adından geçmezsen. İmam Hüseyin ağanın ehtiramına and veririm seni. Seni and veririm İmam Hüseyin'in o yetim balalarının aşura günü atavay nalelerine, atavay sesine. Seni and veririm İmam Hüseyin'in o 3 yaşlı balasının Rügeyye'nin mezlumiyetine, Rügeyye'nin Şam'ın harabesinde atavay nalelerine. Şam-ı Gariban gecesiydi. Bir nefer deyir İmam Hüseyin'i şehadete çattırandan sonra emr elədilər xeymeleri qaret eləsinler. Deyir düşmən qoşunu hücum elədilər Hüseyin'in xeymelərinə. Xeymelərə od vurdular. Uşaqlar xeymelərdən çıxdı. Töküldülər Kərbəla səhrasına. Hamısı atavay deyib ağlayırdı. O yan bu yana qaçırdı. Deyir mən gözümlə gördüm necə o balaca balaları atlar qabağında qaçırdılar. At dalıyla gəlir. Uşaqlar qorxu vəhşət içində o yan bu yana qaçır. Çağırırlar ataya Hüseyin hayandasan. Bir nefer deyir gördüm bir kız uşağının, bir balaca uşağın eteği ot tutup yanır. Geldim yakınlaştım, deyir məni görəndə əlin koydu başına, dedi şeyh vurma məni, vallahi da yorulmuşam. Dedim kızım vurmayacağım, gelmişim eteği söndürmeye. Eteğin söndürenden sonra gördüm dodağları birbirine yapışıp gördüm susuzdu. Su verdim ona. Dedim kızım iç bu sudan. Gördüm suyu içmedi. Getdi xeymelere taraf. Dedim kızım hara gedirsən? Dedi aparım balaca bacım var xeymede susuzdan yanır ona verem. Dedim kızım su qadağan olmayıb. Hamı su içəcək. Deyir mən bunu deyəndə gördüm su qabını götürdü getdi qətligaha taraf. Gəldi atası Hüseyin'in o başsız bədəninə taraf. Ata sənə iç. Sən şəhid olanda sənə su verməmişdilər, sənə su gətirmişəm. İlahi səni and verirəm o 3 yaşlı qızın atavay səsinə, atavay nalələrinə, Şamın xarabəsində gecə oyanırdı, Zeynəb deyir gördüm Rüqeyyənin ağlamaq səsi gəlir. Deyir dedim qızım nə istəyirsən, dedi bibi mən heç də istəmirəm. Ancaq atamı görmək istəyirəm. Xəbər çatdı Yezdin sarayına ki, uşaq yatmır, ağlayır. Uşaq yatmayanda ona oyuncaq verib sakit eləyərlər. Amma dedilər, aparın o 3 yaşlı qızın qabağına, qoyun atası Hüseyin'in o kəsik başını. Zeynəb deyir, örtü başın üstündəydi. Gördüm Hüseyin'in başı xarabıya daxil oldu. Rüqeyye durdu ayağa, örtüyü başın üstündən götürdü. Gördü Hüseyin'in o kəsik başı. Dedi, ata sən gedəndə dişini sındırmamışdılar. Niyə dişin sınıb? Niyə alnın yaralıdır? Kimin evində balaca qız uşağı var bilər, qızın atasına necə məhəbbəti var? Gəldi, dərdin dedi,
yolda bir dəfə də şikayət eləməmişdi. Amma elə ki atasını gördü, başladı bütün yolda başına gələndə, başına gələnlər atasına deməyə. Zeynəb deyir gördüm dəsmal gətirdi. Atasının gözünün qanın külün sildi. Gördüm atasının gözün açdı, qolun sirmələdi. Ata qoluma bax, gör nə qədər qan sıvırıblar qollarıma. Nə qədər çağırdım köməyimə gəlmədin. Axı sən belə ata olmamısan. Deyir gördüm dərdin deyir, mən çəkildim bir kənara, xanımlara dedim, çəkilin bir kənara, gördüm birazdan Rüqəyyənin səsi kəsildi. Dedim deyəsən balam yatdı, Zeynəb deyir gəldim gördüm Hüseynin yaralı başı bir tərəfdə, Rüqəyyənin cansız bədəni düşüb bir tərəfə, dedim dincəl day balam. Gecə qaranlığında Həzrəti Zeynəb aparır Rüqəyyəni dəfn eləyə. Deyir qəbristana çatanda gördülər Şamın əhalisi diyanıb qəbristanın qabağında deyir qoyma ruh kafirin uşağını müsəlman qəbristanında dəfn eləyəsiniz. Cənazəni qaytardılar xərabiyə. Zeynəb qəbir qazdı. İmam Səccad əleyhissalam deyir bacımı bibim Zeynəb qoydu qəbrə. Deyir gördüm qəbrə qoydu, amma qəbirdən çıxmır yubandı. Əyildim gördüm üzün qoyub Rüqəyyənin üzünə deyir ay şimrin əlində yorulam balam. Ay qamçılar altında yorulam balam, yorulam balam. İlahi sənə and verirəm Seyyid-i Şühədanın əsir balalarına, o yetim balalarına. Bizi bu gecə öz evindən əli boş na ümid qaytarmam. İlahi bil Hüseyni, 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 bil Hüseyn aleyhisselam. İlahi bi Ali ibn el-Hüseyn, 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 bi Ali ibn el-Hüseyn aleyhim es-selam. İlahi bi Muhammed ibn Ali'in, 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 bi Muhammed ibn Ali aleyhim es-selam. İlahi bi Cafer ibn Muhammed, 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 bi Cafer ibn Muhammed aleyhim es-selam. İlahi bi Musa ibn Cafer, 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 bi Musa ibn Cafer.
Yusuf bin Cafer aleyhim esselam ilahi bi Ali ibn Musa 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 aleyhim esselam ilahi bi Muhammed ibn Ali'in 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 bi Muhammed ibn Ali aleyhim esselam ilahi bi Ali ibn Muhammed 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 aleyhim esselam ilahi bil Hasan ibn Ali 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 aleyhim esselam ilahi bil hucceti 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 bil hucce accelallahu ta'ala ferecehu şerif salavat İmam Hüseyin Aleyhisselam'ın ziyareti niyetiyle gurbeten ilallah. Esselamu aleyke ya ibne Resulullah. Esselamu aleyke ya ibne Emiril Müminin. Esselamu aleyke ya ibne Siddiqeti Tahira. Fatimata Seyyideti Nisa'il Alemin. Esselamu aleyke ya Mevlaya ya Eba Abdillah ve Rahmetullahi ve Berekatuh. Eşhedü enneke kad agamta s-salah ve ateyta z-zekah ve amerta bil ma'ruf ve nehayta anil munkar ve talavta l-kitaba haqqa tilavete
جاهدت في الله حق جهادي وصبرت على الأذى في جنبه محتسبا حتى أتاك اليقين أشهد أن الذين خالفوك وحاربوك والذين خذلوك والذين قتلوك ملعونون على لسان النبي الأمي وقد خاب من افترى لعن الله الظالمين لكم من الأولين والآخرين وضاعف عليهم العذاب العليم أتيتك يا مولاي يا ابن رسول الله زائرا عارفا بحقك مواليا لأوليائك معاديا لأعدائك مستبصرا بالهدى الذي أنت عليه عارفا بزلالة من خالفك فاشفع لي عند ربك السلام عليك يا حجة الله في أرضه وسمائه صلى الله على روحك الطيب وجسدك الطاهر وعليك السلام يا مولاي ورحمة الله وبركاته İkinci ziyaret Əliyəkbər ağanın ziyarətidir. Es-salamu aleyke ya mevlaya ve ebna mevlay ve rahmetullahi ve berekatuh la'anallahu men zalemeke ve la'anallahu men gateleke ve za'afa aleyhimul azabel Alim. Üçüncü ziyaret Kərbəla şəhidlərinin ziyarətidir. Es-salamu aleykum eyyuhas-siddiqun Es-salamu aleykum eyyuhas-şuhada Es-sabirun eşhedü ennekum cahettum fi sabilillah ve sabertum alal-eza fi cembillah ve nasibillah نصحتم لله ولرسوله حتى أتاكم اليقين أشهد أنكم أحياء عند ربكم ترزقون فجزاكم الله عن الإسلام وأهله أفضل جزاء المحسنين وجمع بيننا وبينكم في محل النعيم Axırıncı ziyarət Babul Həvaiz Həzrəti Əbülfəz ağanın ziyarətidir.
Esselamu aleyke ya ibn amiril mu'minin. Esselamu aleyke eyyuhel abdus salih. El muti'u lillahi vel rasulih. Eşhedü enneke kad cahedte ve nasahte ve sabarte. حتى أتاك اليقين لعن الله الظالمين لكم من الأولين والآخرين وألحقهم بترك الجحيم. Hər nə hazətiniz var, gətirin nəzər üzə. Kim indiyə qədər sədəqə ayırmayıbsa, əgər elə fikrində, niyyətində imkanı olanlar fikrindən bir qədər sədəqə ayırsa, yaxşıdır ki, duaların qəbul olmasına səbəb olar. Axırıncı gecədir, Qədir gecəsidir. Çox ehtimal var ki, bu gecə Qədir gecəsidir. Və Allah qismət eləyə, eləməyə bilmirəm, gələn il Allah ömür versin, nəsib eləsin, axırıncı orucluğumuz qərar verməsin. Amma hər halda bu il axırıncı Qədir gecəsidir, bir yerdə cəm olmuşuq. Mən xahiş edirəm sizlərdən, bütün iltiması dua eləyənlərin adından, mənə çox adamlar zəng eləyir, ya elə üzbəüz görəndə, hacətləri olan çoxdur, mənə müraciət edirlər. Mən də sizə ümid edirəm, sizin dualarınıza ümid edirəm. Sizdən onların adından xahiş edirəm ki, onların da hacətlərin nəzərinizə gətirəsiniz. Kim başqalarını çox dua eləyərsə, Allah onun öz duasını qəbul eləyər. Kim başqalarını duada özündən qabağa salarsa. Bir də xahiş edirəm sizdən, mən öz adımdan da, Allah mənə böyük şərəf verib ki, sizin xidmətinizdəyəm, sizin xidmətçinizəm, əhl-i beyti sevən insanların, möminlərin, müsəlmanların xidmətində olmaq böyük şərəfdir. Allah bu neyməti bizim əlimizdən almasın və xahiş edirəm, öz hacətlərinizin yanında, özünüzü dua eləyəndə mənim də hacətlərim var, onları da sizə çətin olmazsa əgər Allahdan mənim də hacətlərimin rəvə olmasını istəyin. Allah bu gecə heç kəsi öz evindən əli boş naumid qaytarmasın inşallah. İnşallah nə hacətiniz var, nə dərdiniz var, gətirin nəzərə. Duaların qəbul olan zamanıdır. Allah 14 məsuma and vermişi, özünə and vermişi. İndi də nə istəyəcəksiniz Allahdan, nə dərdiniz var, nə hacətiniz var. Allahın qapısı bizim üzümüzə açıqdır, dərdimizi Allaha deyək, Allahdan bağışlanmaq istəyək bu gecə. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا فناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها
تبيلا برحمتك يا أرحم الراحمين اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبحق محمد وآله الطاهرين يا الله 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 يا رحمن يا رحيم يا مقلب القلوب Sabbit kulubena ala dinik. İlahi sana and veririm peygamber ehli beyt hürmetine. Sana and veririm izzet ve celaluva. Sana and veririm peygamber ve sana and veririm Ali'nin mezlumiyetine. Sana and veririm hanım Fatime-i Zehra'nın hürmetine. İlahi sana and veririm İmam Hasan'la İmam Hüseyin'in hürmetine. Sana and veririm Kerbela şehitlerinin ihtiramına. Sana and veririm Kerbela esirlerinin hürmetine. İlahi sana and veririm Aşura günü Hazreti Ebel Fezlin kesilen kollarının hürmetine. Sana and veririm Hanım Zeynep'in bağlanan kollarının hürmetine. Sana and veririm Ali Asgar'ın boğazından tökülen nahakkana. Sana and veririm Aşura günü Hanım Rügeyye'nin atavay nalelerine. Hanım Zeynep'in kardeş vay sesine. İlahi sana and veririm Kerbela Sana and veririm Mekke'ye, Medine'ye. Sana and veririm en çok istediğim bendelerin hürmetine. Sana and veririm yerin göğün meleklerine. Sana and veririm bu mukaddes ayda nazil elediğin Kur'an'ın ihtiramına. Sana and veririm Kadir gecesinin hürmetine. İlahi bu eller ki dergahı ve uzandı. El boşna umid kaytarma. Amin diyen diller lal öldürme. Allah'ı bağışlamamış bizi kabr evine aparma. Allah'ı kabrimizin evvel gecesi Mevla Emir-ül Mumin'in başımızın üstünde hazır ile. Allah'ı dünyada İmam Hüseyin Ağa'nın Kerbelasının ziyaretinden kıyamette şefaatinden bizi bir nesip eleme. Allah'ı her anın bir derdi var, haceti var. Hamı derdin götürüp gelip senin kapıva. Seni and veririm bu gecenin hürmetine. Hamımızın hacetlerimizi reva ile. İlahi bizi bu gece öz evinden el boşna ümid yola salma. İlahi bizi bundan artık birbirimize mehriban ile. İlahi bizi şeytan nefse emmare şerrinden hifz ile. Onlar ki gelebilmeyibler ya gelibler menden iltiması dua deyibler. Xayiş elibler dua eliyay. İlahi onların da derdinden haberdarsan seni and veririm Ali'nin ihtiramı. Seni and veririm hanım Zehra'nın mezlumiyetine. Hamsının hacetlerin reva ile. Allah günahkar gözlerimizi kıyametin gününde ağlatma. Allah öz evin ziyaretin, Medine ziyaretin bütün arzusunda olanlara bu cemede kısmet ile. Allah ölenecen bize halal bir minnet ruzu merhamet ile. Onlar ki malıyla, canıyla, her yolla senin dini ve hizmet eliyirler müvaffak. Olar ki senin dininden düşmensiliği eliyirler tezdinen zelil ile. Allah dünyanın her yerinde Müslümanların kanın tökenlere, Müslümanlara zulm eleyenlere lanet ile. İşgal altında olan torpaqlarımızı, Qarabağımızı düşman tapdağından azad ile. Allah bu torpaqlarımızın uğrunda canından kesen şehitlerimizi Kerbela şehitleriyle məhşur ile. Allah ölenlerimizi gariqi rahmet ile. Qalanlarımızı haqqa hidayet ile. O müminler ki keçen illerde bizden ehya saxlayıblar. İndi dünyadan köçüblər hamısını gariqi rahmet ile. Allah izzetin xatirine izzetimizi elimizden alma. Allah bu orucluğu bize ahir orucluğ karar verme. Allah bizi bu ayın Qadir gecesinin bağışlananlarından karar ver.
Allah sana and veririm öz izzet ve celalva. Ömrümüzün ahir saatini, ömrümüzün en güzel, en mübarek saati karar ver. Allah aleyhisselamın güzel nurani cemalin ziyaret elememiş bizi bu dünyadan afarma. Allah hamımızın günahlarımıza kalemme affisek. Allah indi müşküldü olan, çetinliğde olan müminler var, hacetleri var, dertleri var. Seni and veririm bu ayın şehidinin hürmetine, bütün müşküldü olanların müşküllerin yedi kudretinden hellele. Allah hastalarımıza, hususen nezarda olan hastalara, iltiması dua diyen hastalara şifaya acil merhamet ile. İmam-ı zamanı bizden razı ve hoşnut ile. Ağamızın zuhurun tez ile.